Hə, yaman bərk mod düşüb ha, Vişnyovka, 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 Vişnyovka. Hamı Vişnyovkaya gəlir. Başa düşürəm. Niyə görə? Çünki qiymət münasibdir. Doğrudan qiymət münasib. Yəni belə evlər, belə deyək də, burayla Vişnyovkanın hər tərəfə çıxışı var. Bax, Buzovniya var. Sonra canım sədisi, Bilgəhə var. Mərdəkana var. Məsafə də çox azdır. Ona görə də o ərazilərə baxanda burada qiymət münasibdir, məsafə yaxındır. Ona görə də mən belə düşünürəm ki, Vişnyovkanı bərk moda salan odur ki, müasir qəşəng ev alırsan, qiymət də münasib qardaş, 195 minə hələ aşağı yerdə var. 4 sotda belə bir gözəl evimiz çıxıb satışa. Deməli Vişnyovka hansı tərəfindəyik? 300 neçə nömrəli məktəb? 322 nömrəli orta məktəb. Nihat market var burada. Yanında bir restoran da var. Adı yadımdan çıxıbdır. Yəni bax belə. Alırsan, düşürsən bura qeydiyyata, olursan Vişnyovkalı qardaş. Vişnyovkalı olursan, qeydiyyata da düşürsən, Xəzər rayonu, Vişnyovka masivi, uşağın gedir 322 nömrəli məktəbə, özün də düşürsən, olursan Vişnyovkalı. Vəssalam. Evdəki öz sözünü deyir. Kabançik daşla üzlənilib. Bu da evə bir xüsusi gözəllik verilir. Burada nə yerləşir bizdə? Həyətində təbii ki, 2 dənə maşın yerləşir. Bura verandası, oturub dincəlməkdir. Buradakı təbii mətbəximizdir. Mətbəxdən, deməli, bura çıxış var, qapı var. Burada istipoldur. İstəsöz, məsəl üçün, mənə ehtiyac yoxdur. Amma adam var, məsəl üçün, bağlamaq istəyir. Bağlaya bilərsiniz buranı. İmkan var. Həm də istipoldur. O da yaxşıdır da. O çardağa çıxışı da var. Görürsünüz? Xod da qoyub. Evdəki istipoldur, bu da istipolun kollektoru. Buyur qardaş. Ha. Bax belə. Qazax Toğ Şəmkir. Qadan alayım. Bu da sənin qadan alayım. Qəşəng ev. Nə istəyirsən? Qadoğu yalım, Ağsu Şamaxı. Baxaq görək bura mətbəximizə. Naxçıvanlar demişkən, kuxni. Bu da kuxnası. Nemeslər nə deyir? Kuchen. Almanca. Kuchen, kuxna demək. Kuxnya sözü Alman sözü. Güzgüsü də var, bax. Saçınızı darıyırsınız. Burada bir dənə belə yığdırırsınız, qəşəng belə. Nə bilim, ceyzat qoyma, açıkalonza. Hə, bura qonaq otağımızdır. Qonaq otaqlarımızın ölçüləri 3,5-ı 8-ə. 4 metrdən çoxdur. 4, 4 deyək də, 4, 8-ə. TV stand, televizor kabelləri hamısı çəkilib. İstipol da, radiator yoxdur. Ev tam